Çox vaxt cəmiyyət bizə deyir ki, nə qədər çox dostun varsa, o qədər yaxşıdır. Amma bəlkə də bu heç də belə deyil. Görünür, həm elm, həm də fəlsəfəyə görə az dosta sahib olmaq əslində daxili gücün göstəricisi ola bilər. Birincisi, bu zəiflik yox, əsl gücdür. Bilirsiniz, belə insanlar adətən emosional olaraq çox müstəqil olurlar. Başqalarının onlar haqqında nə düşündüyü o qədər də maraqlı deyil. Məşhur psixoloq Carl Jung buna fərdiləşmə deyir. Yəni, cəmiyyətin təzyiqlərinə baxmayaraq özün olmaq cəsarəti. İkincisi, vacib olan kəmiyyət yox, keyfiyyətdir. Və bu təkcə bir fikir deyil, bunun elmi əsası da var. Məsələn, antropoloq Robin Dunbar'ın bir nəzəriyyəsi var. O deyir ki, beynimiz təxminən 150 nəfərlə mənalı əlaqə saxlaya bilir. Bəs əsl xoşbəxtlik üçün cəmi cümlətan 5 yaxın dost yetərlidir. Və nəhayət üçüncüsü, təklik inkişaf üçün bir vasitədir. Yəni, tək qalmaq boşluq deyil, əksinə özünü dərk etmək və böyümək üçün bir məkandır. Bu zaman o sosial səs-küydən uzaqlaşıb, öz daxili dünyana daha yaxşı fokuslana bilirsən. Beləliklə, yadda saxlayaq ki, neçə dostunuzun olduğu deyil, əlaqələrinizin keyfiyyəti və ən əsası özünüzlə olan münasibətiniz önəmlidir.